keçiririk kimyavi tarazlığa təsir edən amillərə. Bu hissənin izahına keçməzdən öncə müddoanı yadda saxlamaq lazımdır. Nədir o? Əgər tarazlıq sisteminə, yəni bax reaksiya baş verib, o baş verən sistemə kənardan hər hansısa bir təsir olarsa, yəni, ə misal üçün, əgər təzyiq ə artarsa, temperatur azalarsa və s. Həmin sistem o təsiri azaldacaq və ya artıracaq şəkildə hərəkət edəcək. Yəni təsir göstərəcək. Məsəl üçün təzyiq artıbsa, azaltmağa çalışacaq. Temperatur artıbsa və ya azalıbsa, sistem, yəni tarazlıq həmin temperaturu ya artırmağa, azalıbsa ya artırmağa çalışacaq artıbsa da azaltmağa çalışacaq. İlk olaraq tarazlığa təsir edən amillər sırasında qatılığa qeyd edək. Belə bir reaksiya ilə qatılığın tarazlığa təsirini başa düşək. Eyni ki H2 ilə reaksiya daxil oldu, yenə də NH3 əmələ gəldi. Baxın, N2, H2 və NH3 əmələ gəldi. Yəni bir qabın içərisində N2 qazı, hidrogen qazı və NH3 qazından olmuş oldu. İndi Əgər qatılığın təsiri nədir? Mən reaksiya girənlərdən ya qatlığını artırmış olacam maddənin ya qatlığını azaltmış olacam. Misal üçün. Burda biz azotun qatlığını artıraq. E, məntiqlə düşünün ki, baxın bu qapalı qaba burdan e, ağzını açaraq bir azot qazı əlavə edək. Əgər mən bu sistemə, yəni bu qaba azot qazı əlavə eləyirəmsə, deməli azotun qatlığını burada nə etdim? Artırdım. Bəs sistem nə eləyəcək? Sistem də çalışacaq ki, həmin bu azotdan sərf olunsun ki, sistem tarazlıqda qalsın. Axı mən azotun burada qatlığını artırmışam. Sistem mütləq azotdan sərf etməlidir ki, yəni ə, həmin bu sistemi tarazlıqda saxlamış olsun. Deməli, burada azot, azotdan, yəni azotun qatlığını artırırıqsa, yəni hidrogenlə reaksiya daxil olmalı və çoxlu sayda NH3-lər əmələ gəlməlidir. Bu nə deməkdir? Bu tarazlığın sağa doğru getməsi, yəni amoniaka tərəf, məhsula tərəf getməsi deməkdir. Yəni reaksiyanın istiqaməti bu istiqamətdədirsə, deməli azotdan, hidrogendən sərf olunmalıdır ki, sistem tarazlıqda olsun. Yəni mən azotdan qatlığını artırmışamsa, təkrarlayıram, ondan dəfələrlə səhv etməliyəm. Buradan belə bir qənaətə gəlirik ki, əgər tarazlıq sağa doğru, yəni məhsullara doğru gedirsə, məhsula doğru. NH3-ün qatlığı nə olacaq? NH3-ün baxın, qatlığı artmış olacaq. NH3-ün qatlığı artacaq. Zamanla azotun qatlığı azalacaq. Amma ilk əvvəl nə idi? Azotun qatlığı çox idi, həm də bir az da azot əlavə edib artırmışdım. Sual olunsa, tarazlıq sabiti bəs necə dəyişər? Tarazlıq sabitimiz konstant dəyişməz. Biz bir cümlə işlətdik ki, səbəbini də izah etdi. Bundan öncə tarazlıq sabiti yalnız və yalnız temperatordan asılıdır. Qatılıqdan aslı olmayacaq. Deməli, hansı tərəfdəki mən miqdarı artırıramsa, tarazıq onun əksi istiqamətinə yönəlməmiş olacaq. Növbəti keçirik ikinci tarazlığa təsir edən amil, temperatur amili. Ən önəmli amillərdən biri. Temperatur amilinin tarazlığa təsirini biz ifadə etmək üçün ilk öncə 2 reaksiyalarımızı bilməmiş olacağıq. Ekzotermik və endotermik reaksiyalar. Yəni bu reaksiyalara görə bizim tarazlığımız, sistemimizin tarazlığı dəyişmiş olacaq. XYX2Y4 qazı müəyyən miqdar istilik alıb e, xy y2-lərəmə gətirir. Bundan əvvəl biz qeyd etdik ki, əgər x2y4-ün biz e, qatlığını artırsaq, e, bu tarazlıq sistemin tarazlıq sağa getməlidir ki, məhsullara tərəf. Yenidən x2y4-dən sərf olunsun. Əgər mən temperaturu artırıramsa, tarazlıq nə edəcək? Sistemin e, yəni bu temperaturu azaltmağa çalışacaq. Azaldıramsa artdırmağa çalışacaq. Burda fikir verək. Əgər mən temperatur X2Y4-ün temperaturunu artırıram. Reaksiya ilkincə fikir verək, burda X2Y4 qazı istilik alaraq XY-yə çevrildi. Yəni endotermik reaksiyadır. Bizim bildiyimiz Q-nu sadəcə solda yazmışıq. Belə də qeyd edə bilərsiniz. Sağ tərəfə keçirdikdə artıq mənfi olacaq. Entalpiya da müsbətdir. Bundan əvvəl azotlardan sərf olunmalı idi ki, sistem tarazlığı otursun. Burda da temperaturdən sərf olunacaq. İstilikdən sərf olunmalıdır ki, sistem tarazlığa gəlmiş olsun. Burada əgər x2y4-də istiliyin miqdarını, yəni temperaturu mən artırıramsa, deməli, burada tarazlıq x y2 istiqamətinə doğru getməlidir ki, sağa getməlidir ki, mən bu sol tərəfdə x2y4-dən, e, yəni temperatordan e, daha çox sərf olunsun x2y4-ü daha çox parçalayım. Yəni parçalaması üçün də istilik temperatur sərf olunur axı. Ona görə o temperaturu azaltmalıyam mən. Deməli, tarazıq sağa getdisə burada, onda x y2-nin qatlığı nə oldu? Artdı. x2 y4-ün qatlığı azaldı. Burada əsas məsələ tarazıq sabitidir. Tarazıq sabitini biz e, düsturda qeyd etsək nə yazırdıq? xy2 e, əmsalı 2 üstü 2 bölək e, x2 y 4 üstdə 1. E, deməli, e, mən görürəm ki, xy2 daha böyükdür. Burdan belə bir qənaətə gəlirəm ki, e, tarazlıq sabiti artacaq. Deməli, tarazlıq sabiti temperaturla düzmütənasibdir. Mən aya temperaturu artırıramsa, tarazlıq sabiti də artar. Yaddınızdadır mə? Reaksiyan sürəti, sürət sabiti artırdı. Fərqi yoxdur. İstənilən reaksiyada temperaturu artıranda artırdı. Baxın, görürsüz, temperaturu artıranda tarazlıq sabitim də artmış oldu. Növbəti təzyiqin tarazlığa təsirini izah eləyək. Ə, yenə də eyni bir reaksiya üzərində izahımızı verək. Porşeni qabın içərisinə azot, hidrogen, amonyak qazlarıdır və biz bu porşeni sıxacağıq. Bu A nöqtəsinə doğru gətirəcək. Burda porşeni sıxırıq. Porşeni sıxmaq nə deməkdir? Təzyiqi artırmaq. P artdı. Təzyiqi artırıramsa qazların həcmi nə olacaq? Baxın, porşen bura qədə gəlirsə, qazların həcmi kiçilməli olacaq. Deməli, təzyiqin artması nə deməkdir? Həcmi azaldı burada. Məntiqlə gördüz nəyə görə? Yəni mən porşeni sıxdım, sıxanda təbii ki, N2, H2-lər də bura doğru gəlir və qazın həcmi kiçilir. Yəni qazların hissəcik arası boşluq nə olur? Azalır, ona görə həcm kiçilir. Burada fizika kursundan bir düstur keçmisiz. PV = nRT. Burada temperatur sabitdir, qaz sabittir. Ə, demək, həcmdəki baxın bu A nöqtəsindən gəldi, artıq həcmi dayandırdı. Mən həcmdən söhbət etməyəcəm. Görürsüz P-nə eyni, yəni təzyiqlə mol sayını müqayisə edəcəyik burada. Sol tərəfdə 4 mol qazım var. Sağ tərəfdə neçə moldu? 2 mol qazım var. Hə, indi burada məsələ başqadır. Axı biz sistemə nə demişdik tarazığa? Artan Nə isə artırıramsa və ya azaldıramsa, indi burda artırıram da, təzyiqi artırıramsa. Elə bir təsir etməliyəm ki, mən o onu o sistemi tarazlığa gətirməliyəm. Baxın, əgər mən təzyiqi burda artırıramsa, mənim tarazlığım sağ tərəfə doğru gələcək ki, yəni NH3-a doğru gələcək ki, sol tərəf sərf olunsun, sərf olunmağa davam etsin və yəni sistem tarazlığa doğru gəlmiş olsun. Buradan belə bir nəticə alarıq ki, təzyiqin artması tarazığa hara yönətdi, həcmin azalması istiqamətinə yönəldir. Biz təzyiqi əgər artırırıqsa, nə etməliyik? Ee, mol miqdarını mol miqdarını azaltmağa çalışmalıyıq. Yəni azaltmalıyıq ki, təzyiq azalsın, çünki düzmə tarazıbsı da. Kimyəvi reaksiyan sürəti, kimyəvi tarazlığa aid e, məsələlər e, artıq paylaşacam onların həlllərinə qeyd edərsən